Ameli ilə bağlı olaraq Amni sevirib verir, həm Əli prezidentlik. Və bu Ərəpədə ilqara yaxınlaşırlar. Deyiblər ki, yığış çıxgetdə səni pisə buraxırıq. İlqar da gedib bütün əşyalarını hamısını ə yenə yığışdırırdı məhsibnə başlayıb döşəyə vurub, baltarı bura. Bir dənə əy baş qalmışdı onda ki, götürüb çəfuntasını, diyanın qapağında ki, gözləyir ki, hava evə çıxacaqla. Hətta mənə dedi ki, mən çimdim də. Çimdim də və diyanın qapağında və biraz keçmiş ki, ona dillər ki, haqqındansa sən gəlibsən, iltar qalmışsın ə ilqar çox mənəvi təsir göstərir. Əvvəla ilqar ora günahsız olaraq şü: Mən ana düzü elə bildim, haqq hüquq var ölkədə. Haqq ədalət var. Əgər qartsam, HQQ-a tələb edən mən şikayətlər eləsəm, nəyəsə nail ola bilərəm. Demə bizim ölkədə na haqq var, məxfudluq var dedi ki, 9 nəfərdir, biri deyir 3 nəfərdir. Mənim bunlar haqqında heç bir məlumatım yoxdur. Mən ancaq onu bilirəm ki, İlqar Özzü o 3 gündürki açıq aksiyası başlayıb. Onun çox pis mənəvi təsir elədi. İlqar 7 ildir Horadizdə xidmət edib, əsgəri xidmətində və o bir qohumumla mən daha doğrusu tapşırdım, o Rusiya'ya getdi, bir parça çörək alacaq. Yəni ki, mən e, nə qədər iş axtardım, onun üçün iş tapa bilmədi. E, yaxşı bir iş. Bütün Azərbaycanlılar kimi ki, Rusiya'ya axışırlar, iş dalıcə gedirlər. İlqar da bir parça çörək alınca gedib 7 ildir ki, orada idi. Və bizim e, bu mülkiyyət söz söhbətində paylı mülkiyyətimizdə ilqar olmazdı, ilqarın pulunu bizə verməzdilər. Yəni ki, heç, o övsü istəmirdi gəlməyə. Bir dəfə də bizə göndərdi ki, e, notarsa təsdiq olmuşdur, mülkiyyətlə bağlı nə varsa, mən ona imtina eləyirəm. İstəmirəm bu məhsili qoy anamla qardaşıma qalsın. Buna baxmayaraq mən ona dedim ki, "Yo, gəl kinə." Bu avqust ayında gəldi, 14 avqust 2012-ci ildə və o e, 2 2012-ci ilin mayın 11-də evr evr sönə əfvurlar nədiyəni ki mahnını musavi qəssəniələ qəssəni də birinci tutan İlqarı idi. Günahsız şərlədilər, onun öz metodları var. İstədiyin insanlar papuç dikirlər və onu tutdururlar. Necəsi ilə şey şeytana bulaq papuç dikirlər. İlgar bu günkü günə can dostlardır. 90, 90 illiyinə ərafəsinə baxmı araqamlısə düşüb hələ də onu buraxır. Kiminsə, kimsə namərdin. Namərd bir insanın gizli apardığı işlər əsasında ki, altdan altdan o kimdirsə onu potensial xidmətlər və yaxud 14 illik cəza çəkmə müəssisəsində tanıyırlar, bilirlər deyilə, iltə, kimin dediyi ilə kimin dostuudur. Hətta ölkəyə bax ha. Hər bir nazirin, hər bir adamın özünün dostağı var. Bilirlər ki, İlqar kimin dostağıdır və kimin əmri ilə orada oturub və kimin əmri ilə o çıxmalıdır. Mən çox düşündüm ki, həssiz dərəcədə belə mənə çox pis təsir eləyir ki, bəzən də onlara yansım gəlir. Deyirəm naməhrdilər ibarkin mərd olasan, çıxasan, məsələn bizim müxalif başkanlar, baş ağrılan bunların haqq ədalət uğrunda vuruşmasına görə çıxıb haqq sözlərini deyirlər, istədiyi sözləri, istədiyi səviyyədə gözəl bəyan eləyirlər bütün dünyaya. Məndi mərdana. Amma bunlar bu iqtidarın insanlar ilki orada Abbu hakimiyyətə xidmət edənlər yaltaqcasına. Onlar altdan altdan ilbis kimi nə istəyirlər elə elik. Çox iblis simalı bir insanlardır. Bəzən düşünürəm bunlar xəfsə düşüncələrdir. Mən onlara yazsın gəlir. Bunlar ancaq pislik eləyə bilirlər, yaxşılığı bacarmırlar. Əgər biz səlim ki, yaxşılıq eləməyəndə gözəl bir şeydir. Allah Taala fəzlət verilmiş insana və o durub gözəlliklə və yaxşılıq eləməyə məşğul olur. İman eləyən yolurlar heç vaxt yaxşılıq eləməyiblər. Ona görə də onun elə bir ki şirinliyini dadmıyiblər. Ancaq pisliklər eləyiblər. Var ki insanlar. Yəni mən deyirəm ki mən çox vaxtı baxıram televiziyaya ünsabə müsahibə məsəçin mən fikir verirəm onların tədbirlərinə gedəndə necə gözəl çıxışdı Əli Kəriminin, Isa qəmbərin və başqalarının gözəl çıxışlarına və mən çox sevinirəm ki, xalqımızın belə belə yararlı xalqına, ölkəsinin yararlı bir evladları var. Çox sevinirəm. Ki sağlam düşüncəlidir, xalqın gələcəyini, xalqın qanını düşünürlər. Həçib bu dəyərlə e, məsələn şura yaradıblar. Mən çox sevirəm. Bu şura yaranmasına görə və kimi özləri də olmasa kim olur olsun başqa bir namizə seçmək istəyirlər ki, bütün bu məqsədlər aydındır ki, xalqın gələcəyini düşünürlər. Xalqda O ölmüş gözlərində, ölmüş sönmüş o parıltını yaratmaq istəyirlər, xalqımızın gələcəyini irifanı qurmaq istəyirlər. Yəni bu buna görə də mən Ağsarçı Vətən Anası olan qaçdı da başa düşdüm ki, onlar heç özlərinə düşünmürlər, özlər haqqında heç bir şey fikirləşmirlər, tək xalqımızı Yəni keçanlarımızda, gənclərin gələcəyini düşünəndəki bu xal da nəyisə qadirdi, nə nəseləmlidir, nə səbəb gözəl yaşamğa layiqincə bunlar da olmalıdı, yaşamalıdı layiqincə sibir olmalıdı. Gözəl olmamış. Sibetsiya dövləti var. Necə xarici dövləmsə deyirlər çox patdı ki, Kanadada belə yaxşı, belə. Yəni ki, o bizim başkanlar da, yəni müxalif başkanlar düşünlər ki, bizim də xalqla elə bir yaxşam yara yaraşır. Yəni onun üçün vuruşurlar. Bunlar hamısı aydındır. Elqar mənzəm vurdu. Dedi ana Bilirsiz, bilirsən mənim? Mən e, artıq mən e, aclıq e, e, axiyası keçirirəm. Bu gündən və mən 5-6 dənə ərizə yazmışam. Yaxınlaşıram Əli İbrahimova ki, məktəbin, yəni cazı çəkmə məktəbin e, orada müdirinə deyirəm ki, rəisinə e, mən heç bir ərzəmi qəbul eləmir. Bu adam çalışır ki, ərzəlləri ilə yenə də həyatdan in inamını kəsmir ki, bəlkə bir vicdanları onları səsliyə və bu körpəsi olar, günahsız olan özləri də bilir ki, bu e, ilqanın günahı yoxdur, anasından görə, midində çıxış elədiyinə görə tutmuşu. Bilirsiniz, mən bir dəfə bunu demək istəyirəm ki, məsəl üçün mən Onların yerində olsam mən belə bir iş görmərəm ki, ananın qısasını evladdan almaram. Mən 25 il Azərbaycan evladlarına, yəni 25 il 177 saylı uşaq bağçığında işləmişəm. Elə olunub ki, naqşəmiz olub vaidinə. Mən heç vaq valideinin valideynə görə onun qısasını heç düşünməmişəm, ağlımdan da keçirməmişəm ki, körpəsindən alım. Bu xəstəl bir düşüncəli olan insanlardır ki, ananın qisasını, ananın acısını uşağından çıxır. Bu düzgün deyilsiz, rəhbərsiz. Siz ə, xalqın necə deyim, quluqçularısınız. Siz hər dəs xidmət edirsiniz. Əgər siz onu bacarmırsınızsa, xəstəsiz sizə. Xəstə mənyaxsınızsa, gedin, başqa bir işdə çalışın səbi mənə bəki bənə bir adam gələr ki məmur olacaq xalqına yararlı olacaq. Artıq sizin yeriniz necədir? O sizin yeriniz deyil. Ərzəli mənə dedi ki, Ambus ona, yəni şan prezident aparmışam. Və qırmızı ə, aypara cəmiyyətə yazır və demək o daxili işlər nazirli və qraqırlığa da yazmış. Bizim də aparatında da mən həm mən müraciət elədim arzədən. Həmişə söz eşitdi. Deyil onların saxlama iqtiyarı var. 4-dən artıq əgər saxlasalar biz onları məhkəməyə verəcəyik. Sonra qatı dedi ki, əgər əgər mən sənə rəhbərlik istəsə, ilqa çıxa bilər. O də məscənin rəhbərindən asıldı. Sonra ki o keyli qarı ki mən bilmirdim ki ilqarı deyirlər yığış, təzədən deyirlər ki dayan kiminsə əmri gəlir ki sən getmirsən. Ona görə mən yenidən arzənin cavabı üçün prezident aparatına getdim və onlara dedim ki prezidentdən böyük kim var? Kim var ki o, o əzə vurur müəssisəyə, cəza çəkmə müəssisəyə və deyir ki ilqar qalır. Əgər prezident ona Əminə Sevərlisə. Prezidentdən böyük ölkədə kim var ki, ən böyük ki, o münəssəbəcəv onun evə getməsinə mane olur. Kimdir bu namərd? Din adını mənə. Ola məni göndərdilər ədliyə. Dedilər ki, gedin ədliyə nazirinə. Mən həmin günü prezident aparatından birbaşa getdim adlan nazır. Orda yaxşı bir insan, adın çəkmək istəyən çox gözəl bir ə, elə məmuru idi və mənim yanında məni dinləyəndən sonra səmvurdu Əli İbrahimova ki, cəza çəkmə müəssəsəsinin rəhbərlərinə və dedi ki, xahiş eləm, İlqarı tez bir zamanda azad edə bilər. Mə ilə gəlir ki, bilmirəm ha, mən onu eşitmədim. Amma sabahı İlqardan mən ə, yanına getdim kiməndim ki ona ki e, inşallah hər şey yaxşı olar, ağcılıq aksiyası keçirtmək. E, sən immunitetin zədin düşər aşağı. E, ona görə də ana istəmir ki sən ağcılıq əsləbsə eləyəsən. O da dedi ki ana, o keçə səhərdə mən aksiya eləmişdim 3 gün. Sən indi yenə də qoymaqsañsa incimən, ha, daha yanıma gənmə. Mən ağcılıq aksiyası keçirdirəm. Ölsəm də ölərəm. Sən gəlib məni aparıb bastırsarasan. Mənim çox narahat oldum. Mən açıqlıq axisi keçirərəm çünki mənə çox təsir elədir ki, bu kimdir prezidentdən yuxarı ki, bu məni bu məqsədə dustaq saxlayıb. Mən kimin dustağıyəm sual elə olaraq. Sonra yenə də sizə dediyim kimi o mənə dedi ki, belə prokurorluğa ərizə yazıb və nəzərlərlərə yazıb, ə, qırmızı xaç cəmiyyətinə yazıb, ambudsmanə yazıb və müraciət eləyir müəssisənin rəhbərlərinə. Əli İbrahimova deyir ki, məsəl üçün ki, Əzəmi Qablı heç onu yaxın buraxmır. Bilirsiniz nəcə? Mən özüm 2 dəfə istədim bu Əli İbrahimın qabınına düşüm. O köhnə orada rəis var idi. Mən onunla təssə -təs söhbət eləyirdim. İlqanın yanından mən gedəndə, başqa yerdə Bu adam elə bu bu hakimiyyətin atamıdır ha. Heç kəs saymır. Qətiyən saymır ha. Ay onun anası gəlib onunla danışır, onun atası gəlir. Bəs əsl bu hakimiyyətin özünün belə rəisidir ki, xalqı saymır, xalqi yox yerinə sayır. Xalq dinləməsəm, xalq dərnəyə yomur. Yeni olan 14 nömrəli cəza çəkimə məntəqəsinin rəisi olan Əli İbrahimə demək istəyirəm ki, sən bilə bilək ki, İlqar orada günahsız yatır. Mən onun çət haqqının müdafiəliyəm, məsisi anası, qardaşı özü. Bilirsiniz ki, o haqsız yatır və öz üzə dönə-dönə bir-birinizin aralarında danışırsınız, İlqar özü eşidib. Ki bilirsiniz ki, bu uşaq haqsız yatır. Yəni bunun orada haqsız yatmağa siz necə vicdanınızı qəbul edirsiniz? Bilirsiniz ki, bunu kimsə kimisə dustağıdır. Sizin vicdanınız necə qəbul edir? Axı biz bütün dünyaya bəyan edirsiniz ki, biz sivil dünyada, ölkədə yaşayırıq. Hansı bu sivil, sivilli, sivilizasiyondan danışırsınız ki, sivil hakimiyyətdən danışırsınız ki, günahsız insanlardan, lakin mənim oğlum, minnəh də mənim kimi oğlum, mənim oğlum kimi oğullar orada yatır. Heç bir günahı olmadı. Nədir ki, azadlıq sözünü qışqırır. Mən e, dünən e, göstərdim mənə kadrları ki, azadlıq deyir ağzını belə açır az qala ki, 2yə bölsün ağzını. Azadlıq sözü, yəni azadlıqda azad olmaq səridir. Burada nə var ki, ondan ötəri insana bu qədər pələkcətə sürükliyirsiz siz. Ay mənim bala, sən bilirsən ki, idqarı günahı yoxdur. Və bu ölümlü dünyadan hamımız bir gün gələcək bu dünyadan gedərik. O Günahsız insanların günahsız olub orada yatızdırırsınız, zulum edirsiniz. Ona Allaha necə cavab verərsiz? Necə o canı verəl ki, o insan ki, oturub öz kabinetindən, öz rütbəsindən, öz vəsifəsinə istifadə eləyərək bir namətt, naçiki kimi zəng vurur İlqardan, İlqarın orada həbs olunmasını tələb eləyir. O kim deyil elə prezidentdən yuxarı ki, elə bir əmrə o şey edir. Məsələn, verə bilər və onu orada tutdura bilər. Kimdir o? Mən bəzən düşünürəm bir ana kimi deyirəm ki, Hacı Məmmədov kimləri? Azərbaycan da çoxdur. Ola bilsin prezidentin bu işdə xəbəri yoxdur. Məmurların çoxsu yaltaqlıq kimi kim ki yuxarıda bir balaca başını qaldırır, onun əzil balasını tutur mənim kimi amanasını ağlar qoyur. Allah Taala heyvalla eləyirəm sizi. Heç nə demirəm. Ey naq kişilər, ay naməttər, na kişilər, insan olun. Biz önümlü insanlar bir gün gələcə ölərsən. O Allaha necə can verərsən? Niyə pisli gəlirsən? Yağçılıq bacarmırsan? Gəl bir gün öz qarşına qoy ki, bu günkü gündən sonra mən yağçılıq eləyəcəm. Daha pisli gələyə bilmərəm siz siz bir dəfə əgər bir dəfə siz o yaxşılığı eləsəz və onun ləzzəti sizin damağınıza qalsa yəni ki Allah onun fəzilətini sizə versin siz daha pisli gəliy bilməzsiniz çünki yaxşılıq yaxşı olmaq yaxşılıq eləmək daha yaxşıdır Kim sizi kimi birə namərt bir insan kimi əmr edirsiniz ki, İlqar Zəyevi cəza çəkmə məntəqəsindən azad olunmasın. 14 nömrəli cəza çəkmə məntəqəsində tutdaq olsun. Mən sual verirəm bütün cəmiyyətə, ictimaiyyətə İlqar Zəyev kimin dustağıdır? Kimin əli ilə, kimin əmri ilə qalib orada? Halbuki prezidentin qərarı var ki, o Amnistiyə düşüb, amnistiyə körpə uşağı var, babası Nadir Bayram. Mənim tələbim odur ki, mənim oğlum Rəzai İlqar tezliklə azadlığa buraxılsın.